Gələcəkdə deyəndə, yəni indi də Olimpiya Komitəsinə təklif vermək olar ki, belə bir idman yarışı hazırlasınlar, quyu qazmaq və quyudan çıxmalıdır. Həyatımız elədir ki, bir quyuya düşürük, oradan çıxınca təzdən ikinci quyuya düşürük. Deməli, mən illərlədir, uşaq oxutdurursan, onun sinifi, 11-in sinifi qutarana kimi müəllim tutursan, nə qədər xərc çəkirsən. Təzdən instituta girir, institutun oxunmağa. İnstitutu qutarandan sonra, deməli, ancaq kasıb balalar üçün mütləq qaydada test verib keçməlisən dövlət qulluğuna. Vergilər Nazirliyinin eks əməkdaşı Quliyev Cabir özünün və ailə üzvlərinin qarşılaşdığı problemlər barədə danışıb. Şikayətçinin sözlərinə görə, o 26 yaşlı oğlunu 250 manat əmək haqqısı olan işə düzəldə bilmir. Eks məmurun sözlərinə görə, artıq Azərbaycanda hətta 250 manatlıq işə belə tanışlıq əsasında götürürlər. Məsələ ilə bağlı, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Hər vaxtınız xeyir. Mən Quliyev Cabir Qurbanoğlu 4 övlad sahibiyəm. Deməli, övladlarımın çalışmışıq hər bir ailə başçısı, ata-ana olaraq qayğısına qalmaq istəmişik. Uşaqlıqdan böyüyənə kimi istəyirik ki, insan cəmiyyətçinə çıxsınlar, deməli, savadlı olsunlar, iş sahibi olsunlar, evlənsinlər, həyatlarını qursunlar. Ancaq əfsuslar olsun ki, bu neçə illər ərzində mən zülmlər çəkmişəm. Deməli, Təhsil Nazirliyi və Dövlət İmtihan Mərkəzi. Bunlar birləşərək böyük bir quyu qazırlar. Gələcəkdə deyəndə, yəni indi də Olimpiya Komitəsinə təklif vermək olar ki, belə bir idman yarışı hazırlasınlar, quyu qazmaq və quyudan çıxmalıdır. Həyatımız elədir ki, bir quyuya düşürük, oradan çıxınca təzdən ikinci quyuya düşürük. Deməli, mən illərlədir, uşaq oxutdurursan, onun sinifi, 11-in sinifi qutarana kimi müəllim tutursan, nə qədər xərc çəkirsən. Təzdən instituta girir, institutun oxunmağa. İnstitutu qutarandan sonra, deməli, ancaq kasıb balalar üçün mütləq qaydada test verib keçməlisən dövlət qulluğuna. Dövlət qulluğundakı, Allaha şükür, bütün o familiyalarda nə adlar var, A, A, B, B, C, C, nə bilim, yığıblar var, onun hamısını keçməlisən. Güya bütün dövlətdə işləyənlərin hamısı bu mərhələlərin hamısını keçirlər. Xeyr, heç birini keçmirlər. Dalınca da deməli, testi keçəndən sonra müsahibə forması gəlir. Deməli, mənim oğlum, məsələn, misal çəkirəm, Xəzər Universitetini qutarır. Xəzər Universitetini bilirsiniz ki, 4 ilə qutarmaq çox çətin məsələdir. Yəni, o sahədə Xəzər Universiteti bilik sahəsində birincidir. Amma mən bu yaxınlarda o məktub yazdım ki, siz mənim o səhv yol aparmışsınız. 14.600 manat mən pul ödəmişəm sizə. Hələ yol pulları heç nəyə saymıram. Mən bunu zülmlə, zillətdən, o bankdan bu banka, bu maaşdan bu maaşa, bu borçdan bu borça ödəyə-ödəyə 3.600 manatdan artıq pul idi. Yəni, bunların hamısını eləmişik. Amma gəlir burada təzdəndən test imtihanı başqa suallar çıxır ortaya. Deməli, təzdən buna bir hazırlaşmalısan, bir il, 6 ay. O qutarandan sonra müsahibə təzdən hazırlaşmalısan. Dövlət İmtihan Mərkəzi özü üçün ora bir nümayəndə göndərir. O nümayəndə də oturur orada, deməli, ağlına gələn əmrəvanə bir, haradansa bir sual verir. Aha, uşaq bilmədi. Yox, sən keçə bilmədin. Necə olur ki, mənim oğlum dövlət, deməli, test imtihanını 6 dəfə imtihan verir, 6-cı da keçir bir təhər. Yaxşı, rahat olub, sevindi ki, keçdi. İndi gəlin müsahibə. 6 dəfədir müsahibə gedir, bu adam 12 baldan yuxarı yığa bilmir. Niyə? Deməli, oradan keçənlər nətər elə bir fitri istəyir malikdirlər ki, bunlar, ancaq bunlar keçirlər. Kim bu keçənlər? Vergilər Nazirliyində mən şikayət yazdım, bir heyə şey götürülən adamlar var. Araşdırsınlar, görürüm, hansı testdən keçir, hansı müsahibədən keçir. Heç biri keçməyib oradan, digər dövlət orqanlarda onun kimi. Deməli, elə bir vəziyyətdir ki, 250-300 manatlıq işə görə mənim oğlum müsahibədən keçə bilmir, onu da tapşırıqdan eləyirlər. Gör, hansı həddə gəlib çatmışıq ki, bu 300 manatdan ötürü mənim oğlum zülmlər çəkir. 26 yaşı var, hələ bunun evlənməyə var, bunun, nə bilim, ailə saxlamağı var, bu məsələlər nə vaxt təmin tapacaq, kim bununla maraqlanır? Dövlət İmtihan Mərkəzi, Təhsil Nazirliyi, oturublar orada, gör, bunlar böyük fitri istedada sahibdirlər, savada sahibdir. Heç oradakı sualların 10%-ini bunlar bilmirlər. Amma bizim uşaqlarımız üçün, gör, nə təhlükələr yaratırlar. İş tapmaq qeyri-mümkündür. Çünki nə qədər ki, bu
rüşvətxor məmurlar, bu bizim gələcəyimiz, bizim uşaqlarımızın həyatını məhv edən məmurlar var, bu belə də davam edəcəkdir. Buna görə də xahiş edirəm, bax belə işlərə valideynlər etirazınızı bildirin, zülüm çəkirik, zillət çəkirik gecə gündüz ki, uşaqlarımız böyüsün, məktəb apar, gətir, oxuddur, amma axırı da gəlir, çıxır ki, 250 manatlıq işə bizim uşaq layiq deyildir. Ona görə də xahiş edirəm, haqq səsinizi qaldırın, təhsil nazirinə, dövlət imtihan mərkəzinə, bunlara mütləq qaydada etirazımızı bildirməliyik. Mən etirazımı bildirmişəm, hamısına məktub yazmışam, mənə nə qədər xərcə salıblar, mənim ömrümə nə qədər ziyan vurublar, uşağıma nə qədər ziyan vurublar, hamısını məhkəməyə verəcəm. İndi məhkəmələr düzdür, məhkəmələr də baxmır, amma yəqin ki, nəsə bir ümidlə verdik də, yəqin ki, böyle axırı yaxşı olar. Ona görə xahiş edirəm, övladlarınızın qayğısına qalın, onların gələcəyi üçün birləşin, haqq səsimə səs verin. Sağ olun.